Əllamə Təbərsinin öləndən sonra dirilməsi. Bu şəxsiyyət Şiənin böyük alimlərindəndir. Bir ömür dinə xidmət edəndən sonra dünyadan köçür. İnsanlar izdihamla onu İmam Rza hərəmində dəfn edirlər. Amma sən demə, hələ ruhu bədənindən ayrılmayıbmış. Bir neçə saatdan sonra özünə gəlir. Allaha deyir: "İlahi, mənə yeni bir fürsət ver. İstəyirəm Qur'ana təfsir yazım." Allah bu fürsəti ona verir. Bu zaman görür, kimsə qəbrinin üstündədir. Sən demə, oğru gəlib qəbrini qazaraq kəfənini oğurlamaq istəyirmiş. Qəbri açır. Kəfəni açıb götürmək istəyəndə alim cavanın əlindən tutur. Deyir: "Qorxma, səndən kömək istəyirəm. Məni evimə çatdır, sənə pul verəcəm." Oğru şeyxi götürüb evinə gətirir. Şeyxin xidmətçilərindən olur, daha oğruluqdan uzaq olur. Şeyx diriləndən sonra Qur'ana yazılan ən mühüm təfsirlərdən olan Cəvami-ü Cami təfsirini yazır. Dünyadan köçəndən sonra onu İmam Rza əleyhissalamın hərəmində dəfn edirlər.